Bayağı da göz deyirəm. Düz 3 saatdır prostoydu, həm ağa balacaq. Al, bu da sənin prostoy, bu nə vəzi? Sağ ol. Sağ ol, sağ ol. Min bərəkət. Manya! Geldim. Sile duşi. Salam əmi. Bay, bay, bay. Ala, tüş basıb ki səni. Bığımı düzəldim, saqqalımı. Xoş gəlmişsən. Bu saat əmi sənin üçün bir uqlatqı eləsin ki... Dayan görüm, dayan görüm. Bu ağı dəyişsənə. Təmizi yoxdur. Doğrudan ha. Uy, di, di, di. Bu saat sənin üçün bir uqlatqı eləyim ki, bundan sonra əminin daimi müştərisi olasan. Bağışlayın ay usta, siz heç əllərinizi də yumadınız. Mən bəyəm, xirurg zadam ki, əlimdən mikrob keçə.